Salam kanalımın değerli izleyicileri, her vaxtınız xeyir olsun. Xoş gördüm hər birinizi yeni vlogumda. Bugün mən sizlər üçün yeni vlog başlayıram, şirniyyat hazırlayıram, istədim sizlər üçün çəkim paylaşım. Artıq bu ballı tortun resepti kanalımda var. Əgər qarşınıza çıxmayıbsa, bu vlogun açıqlama qismində qeyd edəcəm. Daxil olub oradan izləyə bilərsiniz. Resept istəyənlərə buradan deyim ki, linkini mütləq qeyd edəcəm. Tortu hazırladım. Görürsünüz mətbəx köçür. Bir şirniyyat hazırlamışam. Artıq mətbəx bu vəziyyətdədir. Gəlin sizlərlə birlikdə mətbəxi yığışdıraq. İşimi bitirdikdən sonra salona getməyi düşünürəm. Xanımla qonaqlarım olasıdır. Buna görə istəyirəm ki, öncədən hazırlıq görüm. Bu günlər işim çoxdur. Rayondan qonaqlarımız olacaq. Baldızım və qaynanamgil gələcək. Ümumiyyətlə, öncədən işlərimi görəndə, belə şirniyyatımı hazır edəndə, yeməklərimi hazır edəndə mənim üçün çox rahat olur. Gələn qonaqlarımla yaxşı qulluq edə bilirəm və onlarla oturub söhbət edə bilirəm. Əlbəttə ki, bu mənim qonaqlarıma adiyyəti yoxdur. Onlar qonaq deyil, evin içidirlər. Yəni onlarla bərabər də iş görə bilərəm. Amma ümumilikdə evə qonaq gəldiyi zaman mən düşünürəm ki, öncədən deyilməlidir. 4-5 saat ən azı öncədən deyilməlidir ki, ev yiyəsi də rahat olsun və işlərini öncədən görə bilsin. Qəfil qonaq gəldiyi zaman isə bu belə olmur. Ev yiyəsi ancaq mətbəxdə olur, işdə güclü olur və gələn qonaqlar oturub söhbət edə bilmir. Ən yaxşısı odur ki, öncədən demək. Nəysə, xanımlar buraları yığışdıraq. Sizlərlə bərabər sizə də motivasiya olsun. Mətbəxin dəzgahını təmizlədim, qabları yudum, oldu tərtəmiz. Keçirəm, mətbəxə toz salınayım. Eyni zamanda koridoru bizdə ən tez çirklənən hissə mətbəx və koridor olur. Nəysə, bunları fantom tozlarla təmizləyirəm. Keçən vlogda göstərmişdim sizin üçün. Yaxşıdır, bəyənirəm, gündəlik istifadə üçün mükəmməldir. Və hazırlaşıb, dediyim kimi gedirəm dırnaq qaynağı elətdirməyə. Desəz ki, biz vloglarda görmüşük, siz özünüz axı bunu bacarırsınız, niyə özünüz etmədiniz? Xanımlar, bu dəfə özüm etmədim, çünki istədiyim rəng özümdə yox idi və gedib almağa üşəndim. Yəni gedib onu axtarmağa, tapmağa üşəndim. Buna görə qərara gəldim ki, burada çox sevdiyim dırnaq ustam var. Onun əl işləri həqiqətən möhtəşəmdir, çox gözəl bacarığı var. Necə deyirsiniz, o formada işləyir. Həm də yanına getdiyiniz zaman onun mülayimliyi, onun danışığı sizdə o qədər gözəl təəssürat bağışlayır ki, adam istəyir ki, hələ onun yanında otursun, söhbət etsin. O 2-3 saat necə gəlib keçir, həqiqətən insan bilmir. Nəysə, gördünüz xanımlar, dırnağımı məncə çox gözəl alınıb. İşıqda o qədər gözəl görünür, belə təmiz fərqli görünür də işıqda. Yəni bu ucları zər çox gözəl görünür. Necə demişəm, elə etdi xanım. Çox sağ olsun, buradan deyirəm, istəsəniz Instagram səhifəsinə qeyd edərəm.
və gəldim evə çiyələk yudum yemək üçün. Necə deyirlər, çiyələk bəhanə, dırnaqlar şahanə, dırnağımı reklam edirəm burada. Və növbəti gündür, növbəti gündən sizi salamlayıram. Bugün qonaqlarım olasıdır. Səhər-səhər durmuşuq, yoldaşım da evdə idi. Hər zaman kimi yoldaşım bizlər üçün yemək hazırlayır, pomidor çığırtması hazırlayır. Oğlum isə pomidor çığırtması sevmədiyindən ona ayrıca yumurta bişiririk. Bu da mənim yeməyim, pomidor çığırtması və yanında göyərti. Səhər yeməyimizi yeyirik, yığışdırıram və axşama hazırlıq görürəm xanımlar. Qonaqlarım olasıdır, bayaq qeyd etdim, rayondan qonaqlarımız gələsidir. Yoldaşım kələm almışdı, tezə kələm. Tezə kələm aldığı zaman mütləq mən ilk olaraq onu dolma edirəm. Yarpaqları o qədər gözəl olur ki, dolması da çox dadlı çıxır. Soğanı mütləq əlimdə doğrayıram, xırdalacdan keçirmirəm. Çox xırda olduğu zaman kələm dolması gözəl alınmır. Nəysə xanımlar, belə görüntüdə görürsünüz, hər kəs bildiyi kələm dolmasıdır. Onu bişirirəm. Onu qeyd edim ki, içərisinə göyərti olaraq kişniş, şüyüd və reyhandan istifadə edirəm. Bəzən insanlar görürsünüz ki, nanə də vurur. Mən nanəni heç cür kələm dolmasına yaraşdırmıram. Nəysə, mən işlərimi görüm. Buyurun, maraqlıdırsa siz də izləyin. Dolmanın içliyini hazırladım. Ümumiyyətlə dolmanın içliyini qarışdırarkən qaşıqdan və yaxud da əlcəkdən istifadə edərək qarışdırmağı üstün görürəm. Əsasında əgər biz bu dolmanı qonağa hazırlayırıqsa, mütləq əlcəkdən istifadə etməliyik və yaxud da elə qaşıqla qarışdırmalıyıq. Nəysə, belə kələm dolmasını yığdım qazanın içərisinə, üzərindən bir qaşıq tomat pastası və üzərinə su, yağ əlavə edib qarışdırıram. Dolmanın, yəni qazanın içərisinə əlavə edib, su da əlavə edib qoyuram qazın orta xoduna bişməyə. Artıq qalan dolmaları, yəni çox hazırlamışdım. Artıq qalan dolmaları yığıram saxlama qabının içərisinə, qoyuram dondurucuya. İstədiyim zaman, yəni lazım olduğu zaman çıxarıb bişirməyə və digər yeməyim olan sosun tikələrini qoyuram. Qaynasın, bişsin. Axşama salad üçün göyərti yuyub təmizləyirəm və qoyuram sirkəli suda, təmiz qalsın. Nəysə, yeməyimi bişirirəm və keçirəm hamamı təmizləməyə. Ümumiyyətlə, vanna otağı mən tez-tez təmizləyirəm. Buna baxmayaraq, pas ləkələrini heç cür tam getdirə bilmirəm. Təəssüf olsun ki, baxın, videoda da görünür, bu pas ləkələri təmiz getmir. Hansı vasitədən istifadə edirəm. Yenə də mümkün deyil ki, bunları təmiz getməyi. Əgər yaxşı bir vasitə bilirsinizsə, yorumlarda qeyd edin. Mütləq alıb ondan istifadə edəcəm. Artıq demək olar ki, axşamları qonaqlarım gələcək və mən çay süfrəsi hazırlayıram. Ümumiyyətlə, həm çay süfrəsi, həm də yemək süfrəsi hazırlayıram. Çünki bizdə ilk olaraq çay içildiyi üçün mütləq şirniyyat süfrəsi də hazırlamalıyıq. Bu arada belə kotlet üçün ət hazırlamışam. İçərisinə çörək əlavə etdim. Quru suxarı olmadığından, yəni quru çörək olmadığından adi çörəyin içine əlavə etdim. Hazırlayıb qoyuram. Qonaq gələnə yaxın bişirirəm ki, isti-isti olsun. Və yaxud da dondurucuya yerləşdirirəm hazırlayıb. Dondurucuya yerləşdirmə çox asan olur. Nə vaxt lazım olsa tez götürüb qızardıb bişirə bilirik. Əlimizdən tutur, yəni yemək olaraq. Nəysə, belə süfrəni hazırlayım və vlogun önündə hazırladığım tortun artıq yarısı yeyilib. Çünki dünəri günü hazırlamışdım. Çox dadlı alınmışdı. Həqiqətən çox möhtəşəm alınıb. Yenə qeyd edirəm, açıqlama qismində mütləq linkini qeyd edəcəm. Maraqlı olanlar üçün girib oradan izləyib hazırlaya bilərsiniz.
Axşamdır qonaqlarım gəlib, yeməyimizi yedik, çayımızı içdik, danışdıq, güldük. Səhərə gündür, səhərə gündən xanımlar sizlərə salamlayıram. Hazırlaşırıq nişana. Deməli, baldızımın qızının, oğlunun daha doğrusu nişanıdır. İnşallah bugün ona hazırlaşırıq. Burada giyinəcəyim ayaqqabıları sizə göstərirəm. Düşünürəm ki, bunlardan hansını giyinim və qərara gəldim ki, Temudan sizlərlə bərabər aldığım o bu rəngdə ayaqqabını giyinim. Çünki hər kəs dedi ki, o saçıma çox yaraşır, çox gözəl görünür, onu giyin. Burada da dəyişim videosu çəkirəm. Görün xanımlar, əlimi ekrana gətirməklə dəyişmək olmur və belə gedirik baldızım gilinən salona dəyişilməyə. Gedirik özümüzə necə deyirlər, çəki düzən verək. Gəldik salona. İlk dəfədir ki, bu xanımın yanına saçımı düzəltməyə gəlirdik. Pis alınmadı. Yorumlarda siz yazarsınız gərək bəyəndinizmi? Məncə pis alınmadı və gəldik baldızımın oğlu ilə nişanlısını evindən götürməyə. Gəldik götürməyə, baldızımın oğlu nişandır. Buradan ürəkdən təbrik edirəm. Allah inşallah başacan eləsin. Allah onları xoşbəxt eləsin. Bütün subaylara qismət olsun belə xoş gün. Allah baldızıma da göz dolusu görməyi nəsib etsin. Ürəyində nə arzu var, nə istəyi var, oğlu ilə, gəlini ilə bağlı Allah onun həyata keçirməyi nəsib eləsin. Bu da mənim hazırladığım kosmetika xoncası və kiçik baldızımın hazırladığı şokoladlardır. Nəysə gəldik restorana, belə sizin üçün xonçaları çəkirəm. Məncə belə videolar hər kəs üçün maraqlı olur. Əgər maraqlıdırsa xanımlar izləyin. Əgər izləyirsinizsə like atıb abunə olmağı unutmayın. Öncədən sizə təşəkkürümü bildirirəm. Yoxdur. Deməli, Nərminə xanım, gəlinimizi Nərminə xanımı istəyirlər. Gəlin kimi, gələcəyin gəlin kimi. Və qız evli onlara cavab verir. Və arzu edir ki, bu cavab müsbət olsun. Və onun üçün mən o ağsaqqallara, ağ bir şeylərin adını çəkəcəm. Əziz hörmətli qonaqlar, Xəyal bəyin babası Tahir, nənəsi Ədilə xanım buradadır. Gəlin alqışlayaq onları. Artık erdi kazanmış bu güzel gençlerimiz. Allah sizi hoşuma gidiyor. Ve çoklu
Şəkli budur. Bu da mən xanımlar istədiyim qısa formada güzgünən də olsa çəkim, geyindiyim paltarı, makyajımı, saçımı sizlər üçün göstərim. Artıq saçım burada dağılıb, təəssüf ki saçım buruqda az qalır. Hətta salonda xanım burduqdan sonra buruqların setkaya keçirdi ki, restorana getdikdə açın, çox dağılmasın. Mən də elə etdim. Buna baxmayaraq 1 saat keçmişdi. Saçım artıq açılmışdı, yəni buruqlar açılmışdı. Yenə də məncə gözəl görünürdü, təbii formada görünürdü. Makyajımı özüm etdim, göz makyajını salonda etdirdim, digər hissələrinin makyajını özüm etdim. Çünki salonda vurulan tanlanini mən bəyənmirəm, üzdə çox kobud formada qalır. Gəldik evdə tələsik formada olsa özüm etdim. Təəssüf ki çəkib sizlərlə paylaşa bilmədim nəyi necə etdiyimi. Məncə üzümə yaraşan formada az bir makyaj etdim, təbii oldu. Nəysə xanımlar, bugünlük vlogu burada tamamlayıram. İnşallah hər kəsin evində, eşində gözəl işlər, xoş günlər olsun. Hələlik deyirəm, gələn vloqlarda, gələn videolarda görüşərik.